Hər kəsə salam, kanalımıza xoş gəlmisiniz. Bugünkü videoda biz 6-cı sinif Azərbaycan dili dərsləyində yer alan Əfsanəvi dəniz səyahəti mətnini oxuyub bərabər tapşırıqlarını həll edəcəyik. Elə isə gəlin başlayaq. 15-ci əsrin sonlarında Avropada Amerika qitəsindən heç kimin xəbəri yox idi. İtaliyanın Genoa şəhərindən olan əfsanəvi dəniz səyyahı Kristofor Kolumb özü də bilmədən Amerikanı kəşf etdi. Avropada həmişə şərqlə, xüsusilə də Hindistanla maraqlanırdılar. Hindistanın qızılı və ədviyatı, xalça və bəzək əşyaları varlanmaq istəyən Avropalıları cəlb edirdi. O dövrdə Avropadan Hindistana gedən quru yolunu qüdrətli Osmanlı imperiyası tutmuşdu. Odur ki, Avropalılar ora çatmaq üçün dəniz yolu axtarırdılar. 1485-ci ildə İspaniyaya köçmüş 34 yaşlı Kolumb artıq geniş coğrafi biliklərə yelanmış və dənizçilik işində böyük təcrübə toplamışdı. O, hesablamalar apararaq bu qərara gəlmişdi ki, Avropadan qərbə doğru üzməklə Atlantik okeanından keçib Hindistana çatmaq olar. Niyə də olmasın? Axı o zaman artıq hamiya məlum idi ki, yer kürə şəklindədir. Lakin bu kürənin ölçüləri barədə heç kimin dəqiq təsəvvürü yox idi. Belə bir ekspedisiyanı təşkil etmək üçün böyük vəsait lazımdı. Ona görə də Kolumb yardım üçün əvvəlcə Doğma Genuayanın tacirlərinə müraciət etdi, lakin tacirlər ona inanmadılar. Ödüsü bilinməyən bir okeanı üzüb keçmək ideyası həm ya ağlsızlıq və dəlisovluq kimi görünürdü. Daha sonra Kolumb Portuqaliya kralını Hindistanın zənginlikləri ilə şirnikləndirmək istədi. Kral da bu ideyaya etinasız yanaşdı, lakin Kolumb inadından dönmürdü. Nəhayət, onun inandırmaq bacarığı öz işini gördü. İspaniya krallığı çaxsa Isabella qartal burunlu mavi gözlü dənizçinin bu riskli ideyasına həddi Onun yardımı ilə Kolumb ekspedisiya təşkil etməyə müvəffəq oldu. 1492-ci il avqust ayının 3-ündə Kristofər Kolumb 3 ədəd yelkenli gəmi və böyük heyətlə uzaq səfərə çıxdı. Səfərdə onun 90 nəfər dənizçi müşayiət edirdi. Pasat küləyi bir qaydada əsir, gəmilər okeanın sakit sularında sürətlə üzürdü. Gəmi dəkiyə görə nə kaütdə kapitan qalırdı. Qalanlar isə göyərtədə yatırdılar. Matroslar mağna oxuya-oxuya növbəni dəyişirdilər. Şişə qabda qum qutarar, növbə vaxtı başa çatar. Uzaq yolu keçərək biz, Tanrı olar köməyimiz. Günlər ötür, ətrafda isə Atlantik okeanının uçsuz bucaqsız sularından başqa heç nə görünmürdü. Amma hündür boylu, möhkəm bədənli, cəsur kapitan ruhdan düşmürdü. Matroslar arasında isə narahatlıq getdikcə artırdı, lakin Kolumb onların dilini yaxşı bilirdi. Bəzilərinə çoxlu qızıl vəd edirdi, bəzilərinə isə hədələyirdi. Nəhayət, söz verdi ki, əgər 3 gündən sonra torpaq görünməsə, geri qaydadacaqlar. 2 gün arxada qaldı. Artıq 70 gün idi ki, okeanda üzürdülər. Kolumbun hesablamalarına görə, artıq Hindistana çatmalı idilər. Belə çıxır ki, o hesablamalarında yanılmışdı. Nə etməli? Sabah matrosları nə deyəcək? Yox. Əl boş geri qayıtmaq olmaz. Kraliçağın etibarını itirməkdənsə ölmək yaxşıdır. Birdən növbətçi matrosun qışqırığı eşidildi. Torpaq, torpaq görürəm. Bu Kolumbun sonradan San Salvador adlandırdığı Guanin Khan adası idi. Bir çox yerlər, bir çox səyahətçilərin təsvir etdiyi Hindistanı xatırlatmırdı. Lakin Kolumbu və onun matroslarını indi yalnız bir şey maraqlandırırdı. Okean sularının əsarətindən azad olmaq, quruya ayaq basmaq. Bu səfər zamanı Kolumb Kubanı və gözəl Hayit adasını da kəşf etdi. Burada Avropalılar ilk dəfə qarğıdalı, kartof, tütün gördülər. Onları hər yerdə qırmızı dərili, uca boylu insanlar qarşılayırdılar. İspanlar bu adamları hindular adlandırdılar, çünki Kolumb Hindistana gəlib çıxdığını zənn edirdi. Beləliklə, indi Amerika adlanan ərazi kəşf edildi. Bu kəşfdən sonra Amerika torpaqlarının müstəmləkəyə çevrilməsi başlandı. Qızılə hərislik Avropalıların gözünü tutmuşdu. Onlar burada tapdıqları qızılla kifayətlənmir, indi onları əsir götürərək İspaniyaya aparıb qul kimi satırdılar. Kolumb Amerikaya daha 3 səfər təşkil etdi və ömrünün sonuna qədər də yeni qitə kəşf etdiyini başa düşmədi. Belə uşaqlar, bu bizim mətnimizdir. Mətnin məzmunu ilə tanış olduq. Gəlin indi tapşırıqlarımızı həll edək. 1-ci tapşırığımız söz ehtiyatı haqqındadır. 1-ci tapşırıqda qeyd olunur ki, lüğətdən istifadə edərək ədviyat, ekspedisiya, risk, fasad, kayut və müstəmləkä sözlərinin mənalarını izah edin. Gəlin bərabər bu sözlərin mənalarını izah edək. Birinci ədviyat sözündən başlayaq. Uşaqlar, ədviyat sözünün mənası o deməkdir ki, bəzən biz xörəklərimizə müəyyən bir dad, müəyyən bir qoxu, rəng qatmaq üçün bir çox bitkilərin qurdularaq hazırlanmış hazır hissələrindən istifadə edirik. Hansı ki, biz bu ədviyatlara darçını, hili, sarı kökü, duz, istiot və digərlərini misal göstərə bilərik. Həmin bu ədviyatı, həmin bu adlarını sadaladıqlarımızın ümumi adı isə ədviyat olaraq götürülür. İkinci sözümüz ekspedisiyadır. Ekspedisiya müəyyən məqsədlər üçün qrup halında təşkil olunmuş səyahət və ya səfər deməkdir. Adətən bu tip əsərlərdə, bu tip mətnlərdə ekspediya yeni ərazilər kəşf etmək məqsədi ilə aparılır. Üçüncü sözümüz isə risk sözüdür. Yəqin ki, risk sözü bir çoxlarımıza məlumdur. Risk sözünün leksik mənası təhlükə imkanı yüksək ola bilən qorxulu iş deməkdir. Digər sözümüz isə passatdır. Passat sözünün mənası isə tropiklə ekvator ə, ərazilər ə, daxilində əsasən şimal-şərq küləyi və ya quru külək deməkdir. Kayut sözünün mənası isə gəmilərdə sərinləşinlər və digər insanlar üçün nəzərdə tutulmuş ayrıca otaqdır. Müstəmləkə sözünün mənası isə zorla tutulub istismar edilən ölkə deməkdir. Beləlikdə uşaqlar, bunlar bizim sözlərimizin mənasıdır. Biz bu sözlərin mənasını istər dərslikimizdə yer alan lüğətdən, istərsə də internet vasitəsindən istifadə edərək mənalarını müəyyənləşdirə bilərik. Gəlin indi ikinci tapşırığımıza nəzər yetirək. Mətnə əsasən sualları cavablandırın. 1-ci sual. Kolumb hansı məqsədlə ekspedisiya təşkil etmək istəyirdi? Mətnimizin əvvəl tərəflərində, ilk başlarında, ilk abzaslarda biz oxuduq və bizə məlum oldu ki, Avropalılar qızılə olan marağa görə, yəni varlanmaq məqsədi ilə Hindistana gedən yolu tapmaq istəyirdilər. Ancaq Hindistana gedən quru yolu Osmanlı imperiyası tərəfindən tutulduğuna görə, onlar Hindistana gedən dəniz yolunu axtarırlar. Məsk Kolumbun məqsədi də buydu, Hindistana gedən dəniz yolunu tapıb gedərək həmin əraziləri Hindistanı kəşf edərək varlanmaq istəyir. Yəni əsas məqsəd burada varlanmaqdır deyə bilərik. 2-ci sualımıza nəzər yetirək. İspaniya krallığı çəsi bu ekspedisiyaya nə üçün razılıq verdi? Mətnimizin həmin hissəsində qeyd olunmuşdu ki, Kolumbun inandırma qabiliyyəti var və Kolumb bu inandırma qabiliyyətinə istifadə edərək İspaniya krallığı çasını bu ekspedisiyaya razı sala bilmişdi. 3-cü sual Kolumb nə üçün Hindistana çatmamış, geri qayıtmaq istəmirdi? Çünki Kolumb düşünürdü ki, kraliça nə etibarını itirməkdənsə ölmək daha yaxşıdır. 4-cü sual. İlk dəfə hansı ərazilər kəşf edilmişdi? İlk dəfə Kolumbun San Salvador adlandırdığı Qanıxani adası, Kuba və Haiti əraziləri kəşf edilmişdi. Beləliklə keçək indi 3-cü suala. Doğru yoxsa yanlış? 1-ci Kolumb 1451-ci ildə anadan olmuşdur. Kolumbun hansı ildə anadan olduğunu müəyyənləşdirmək üçün biz mətnimizə nəzər yetirdik və mətnin bu hissəsində qeyd olunmuşdur ki, Deməli, 3-cü abzasımıza baxaq. Deyil ki, 1485-ci ildə İspaniyaya köçmüş 34 yaşlı Kolumb. Və bu həmin cümlədən bizə məlum olur ki, deməli, 1485-ci ildə Kolumbun 34 yaşı olmuşdur. Kolumbun hansı ildə anadan olduğunu tapmaq üçün 1485-dən 34-ü çıxırıq və aldığımız rəqəm 1451-dir. Deməli, 1-ci sualımız doğrudur. 1-ci, yəni hökmümüz doğrudur. Bax, indi ikinci hökmə. Kolumb Amerika qitəsini kəşf etmək uğrunda idi. Xeyr, bu yanlışdır. Əvvəldə də biz dedik ki, Kolumbun məqsədi Hindistanı kəşf etmək idi. Deməli, bu yanlışdır. Üçüncü. Kolumbun ilk ekspedisiyası Amerikaya dekabr ayının ortalarında çatdı. Kolumb ilk dəfə ekspedisiyaya getdiyi zaman bizə burada həmin tarix verilib. 1492-ci avqust ayının 3-ündə. Deməli, nə vaxt çıxıbdı səyahət ekspedisiyası? 1492-ci il avqust ayının 3-ündə. Və nə qədər deməli səyahətdə qalıblar? 70 gündə səyahətdə qalıblar. Bu rəqəmlərə əsasən biz deyə bilərik ki, Kolumbun ilk deməli ekspedisiyası nə zaman başa çatıb? Oktyabr ayının ortalarında. Yəni 70 gün qaldıqlarına görə orta hesabla oktyabr ayının ortalarına gəlib çatır. Deməli bu hökmdə yanlışdır. 4-cü 15-ci əsra qədər Avropada qarğıdalı kartof yetişdirilmirdi. Bəli, bu doğrudur. Çünki orada mətində qeyd olunur ki, İspaniyalılar ik dəfə Amerikada gəlib qarğıdalı və kartof görüblər. Deməli, hələ onlar o dövrdə yetişdirmirlərmiş. 15-ci əsrin sonunadək Avropada siqaret çəkmirdilər və orada qeyd olunmuşdur ki, tütünü də ik dəfə deməli Amerikada gəlib görüblər. Deməli, Avropada o vaxta qədər yəni tütünü ik dəfə görürlərsə, deməli siqaretdən də istifadə etmirləmiş. Keçək 4-cü tapşırığa. Dərs mətnində verilmiş mahnının birinci misrasını izah edin. Baxaq mahnımıza. Mətnə də qeyd olunur ki, şüşə qabda qum qutarar. 1-ci misramız budur. Şüşə qabda qum qutarar, növbə vaxtı başa çatar. 1-ci misraya əsasən biz deyə bilərik ki, həmin dövrlərdə insanlar vaxtı müəyyənləşdirmək üçün qum saatından istifadə edirlər və şüşə qabda qumun qutarmağı vaxtın bitdiyi mənasına gəlib çatır. Deməli 15-ci əsrdə qum saatından istifadə edilmiş. 5-ci sual. Kolumb ekspedisiyası təşkil etmək üçün niyə vəzə tacirlərə müraciət etdi? uşaqlar çünki bu iş böyük bir vəsait tələb edirdi yəni vəsait deyərkən maddi vəsaitdən söhbət gedir Yəni dənizdə səyahətə çıxmaq asan bir şey deyildi. Orada ə, dənizçilərin, ə, deməli Kolumbun dəstəsində olan insanların qida ehtiyacları var, su ehtiyacları var. Bunlar hamısı maddi təşkil etdiyinə görə o da ə, ərk edib gedib Doğma Genuyan'a, yəni öz yerli tacirlərinə müraciət etmişdi ki, bəlkə onlardan bir ümid tapar, onlar həmin ə, ekspedisiyanın maddi vəsaitini qarşılaya bilərlər. 6-cı suala baxaq. Cinayətlər mətnindən gətirdiyiniz parçalarla sübut edin. Deməli baxaq. Deyir ki, Kalump İtalyan mənşəli İspan dəniz səyyahı olmuşdu. Mətnimizə daxil oluruq. Baxırıq mətninə. Mətndə 1-ci abzasda qeyd olunur ki, İtaliyanın Genova şəhərindən olan əfsanəvi dəniz səyyaha. Deməli biz buradan bu cümləyə əsasən deyə bilərik ki, Kristofer e, Kolumb İtaliyada dünyaya gəlmişdi, ancaq İspaniyaya köçdüyünə görə biz ona Genova da doğulub İspaniyada yaşadığını deyə bilərik. İkinci e, deməli hökmümüzə baxaq. Kolumb gücü, Kolumbun güclü inandırma qabiliyyəti var idi. Bəli, Kolumb kral heyətini inandıra bilmişdi ki, bu ə, deməli ekspedisiya uğurlu alınacaq. Deməli, Kolumbun güclü inandırma qabiliyyəti varında biz ə, doğru hesab edə bilərik. 7 və 8-ci tapşırıqlar artıq ə, tamamilə sizin yaradıcılığınıza əsaslanan tapşırıqlardır. 7-ci tapşırıqda Amerika qitəsinin adının yaranması ilə bağlı məlumat toplayıb təqdimat hazırlayacaqsınız. Bunu internet resursları vasitəsilə asanlıqla edə bilərsiniz. 8-ci tapşırıqı isə mətndəki məlumatlar öz təxəyyülünüzə uyğun genişləndirərək Kolumbun xarici görkəmi və daxili keyfiyyətlər haqqında təsviri xarakterli mətn hazırlamalısınız. Bu iki tapşırıq tamamilə sizin öz yaradıcılığınıza qalmış tapşırıqdır olardı. Beynə uşaqlar, bugünkü dərsimiz buydu. Ümid edirəm ki, videonu bəyəndiniz. Bəyəndinizsə bəyənməyə və fikirlərinizi rəy bölümüdə mənimlə paylaşmaq unutmayın. Hələlik